May ayının 11-də Yeni Azərbaycan Partiyasının və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə ümumilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü münasibəti ilə Suraxanı rayonu ərazisində ağac əkmə aksiyası keçirildi. Zığ dairəsi Heydər Əliyev Beynəlxalq Aeroportu avtomobil yolunun kənarında keçirilən aksiyada Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini, icra katibi Əli Əhmədov, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, partiyanın idarə heyətinin və siyasi şurasının üzvləri, Milli Məclisin deputatları, Yeni Azərbaycan Partiyası fəalları və ictimaiyyət nümayəndələri iştirak edirdilər. Yeni Azərbaycan Partiyası həmişə Heydər Əliyevin doğum gününü çox müxtəlif aksiyalarla yüksək fəallıq şəraitində keçirməyi bir adətə çeviribdir və bu aksiyalarımızın içərisində illərlə yaşıllıq zolaqlarının salınmasından ibarət olan bir aksiya xüsusi əhəmiyyət kəsb edir. İndiyə qədər biz Bakının müxtəlif rayonlarında, müxtəlif yerlərdə yaşıllıq zonalarının salınmasında yaxından iştirak etmişik və bu il Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü ilə əlaqədar Suraxanı rayonunun indi yerləşdiyimiz ərazisində yaşıllıq zolasının salınmasında iştirak edirik. Bununla da biz bir yandan Heydər Əliyevin unudulmaz xatirəsini bir daha yad edirik, ona hörmət və ehtiramımızı bildiririk. İkinci bir tərəfdən isə Azərbaycanın paytaxtı Bakının ekologiyasının yaxşılaşdırılmasına özümüzün töhfəmizi veririk. Yaşıllıq zolaqları salmaqla biz havanın təmizlənməsinə, vaxtilə atılmış bir yer olan sahə olan bu sahənin gözəl, mənzərəli, yaraşıqlı, yaşıl bir zonaya çevrilməsinə öz dəstəyimizi vermiş oluruq. Daha sonra çıxış edən Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev bildirdi ki, bilirsiniz ki, Türkiyə İlhaq Missiyanın əsasını bunu öndər qoymuşdur. 1969-cu ildə ilk dəfə hakimiyyətə gələndə Dostluq Parkı deyilən ərazi Şıxlı ərazisində bu ənənənin bünövrəsi uğruna qoymuşdur. Bilirsiniz ki, o vaxta qədər Bakıda yaşlılıqların faizi həddindən artıq az idi. Sevindirici haldır ki, bu gün də bu aksiya davam edir. Bu aksiya ilə bir aksiyadır. Bu millətimizin, dövlətimizin, dövlətçiliyimizin gələcəyinə hədəflənmiş bir aksiyadır. Qeyd edək ki, ümumilli lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü münasibəti ilə keçirilən bu ağac əkmə aksiyası çərçivəsində 1,5 hektar ərazidə mindən artıq ağac əkildi. Ağaclar əraziyə çəkilmiş müasir, avtomatlaşdırılmış damcılı suvarma sistemi vasitəsilə suvarılır. Könül Əliyeva, Cavid Əkbərov, Samir Paşayev, İki Sahil TV.